Razende Hanım, Gülnisə Hanım. Siz dediniz ki, mən getdim Tərtərə. Mikrofon. Bəli. Axtardınız, tapdınız onun anasını. Bəli. Anası nə dedi sizə? Anası kızına dalaşdı. Dedi, nahaq yerə evini, ailəni qoyub çıxmışam evdən. Nahaq yerə? Qayt evlə, evinə. Hə, bəs sən niyə dalaşmadın? Mən də dalaşdım. And olsun, mən də dalaşdım. Dedim, get. Niyə anasını qulaq asayım? Anasına dedim. Yəni, bu qədər humanist bir insansız siz. Onu anasının evinə atıb gəlmədin və evladından imtina edən bir ana, anasından imtina edən övladı sən bir ana kimi qəbul elədin. Mən sizə bir söz deyim. Mən də demişəm ona. Bir sual gəldi mənim beynimə. Bir sual gəldi mənim beynimə. Razəndə xanım, mənə düzünü deyin. Bu xanım aparıb Tərtərdə şadyananlıq eləyəndə qohumlarına oğlumu evləndirmişəm, ay gəlin belə eləyəndə bu şeylər, bu... Sən hansı hissəri keçirdirdin? Mikrofona. Mənim dünyam yıxılmışdı o uşağa görə. Uşaq barmaqları ilə sayırdı. Mama belə getdi, bugün də getdi, bugün də. Onun qara gözlərində elə ifadə var idi ki, o öyrənə kimi Mahmudun kürəyinə sancılacaq. Mahmudun kürəyinə niyə sancılacaq? Ananın kürəyinə sancılacaq. Onun baxışlarını sən qurtara bilmərsən. Siz mənim dünyamı yıxdınız. Gülnisə xanım. Siz bilirdiniz ki, bu Bakirov, yaxşı siz niyə gətirdiniz onu? Laf günah oldu mən. Yaşatdığını bu dünyadan yaşatmasan, köçüb gedə bilməzsən. Vaxt olacaq, sənin də qucağında bir yetim uşaq qalacaq. Onda, sən mənim keçirdiklərimi duyacaqsan. Onsuz da mən uşağa canımı verirəm. O uşaq bizim həyatımız ama söhbət ondan getmir. Söhbət ondan getmir. Yaşatdığını yaşatmasın, dünyadan köçüb gedə bilməyəcəksən. Sağlığı görüm, Nurhan. Sənə yaşayır, yaşayır, narahat olma. Sənə kim haq verirdi? Ailəli bir qadını Mingəçevir balaca bir şəhərdir. Beş adamın hamı bir-birinə tanışdı. Ay bala, bu qızı hara getdi, hansı deşiyə girdi, görün bunun atası kimdir. Niyə onu gəlib bir soruşmadın ki, sən bu qızın atasısan mı, anasısan mı? Mənə deyim, yox, bu qız uşağı deyil, bu gəlindir sən nədən? Gəl bura, gəl. Niyə demirdin, niyə? Olə sən də onu gəlin gətirmişsən də. Sən getdin, maraqlandın. Bəli, mən maraqlanmışdım. Maraqlanmışsın, o niyə gəlindir? Maraqlandım, qəbul eləmişdim ki, albət olsun, amma bu heç maraqlanmadı axı. O elə qəbul eləmişdi. Mən qəbul eləmişdi. Bəlkə, bu uşaq artıq bilirsin, amma bilirsin artıq bunun gəlindir. Bəli, maşına qoyub, ax gəlin. Mənim sualım bu dəfə sənədir. Sən yaxşı, bu qızla evləndin, ailəlisən. Ən azından bu uşaq dünyaya gəlinəcəm, bir iki dəfə mağazaya girmirsən də. Bu yanında bu və bütün Mingəçevir də onu tanıyır. Çünki afisat qalmayıb, nə bilim, orada ərinin dostu qalmayıb, kim qalmayıb da hamını qız salam verib bir-bir hamıya. Sən necə bu bilə-bilə bunların hamısını, bu bilə-bilə. Sən iki dənə mağazaya gedə bir, sənin bir dostun tanışın yoxdur, bir qardaşlığın yoxdur. Mən mağazına girməmişəm, mən getməmişəm. Mahmud çörək pulu dalıyacaq qaçırdı. Ay Mahmud, başa düşdüm də, sən bu arvadınla bir bazara da getməmişsən, yəni bir yola kimiz bir yerdə addım tapmamışsın. Lap belə şadyanalığın olub, sənin bir dostanı sənə gəlib deməyib, səndən qabaq, 5 dənə adam uca artıq buna salam verib. Yox, yox. Bu sualı verən olmayıb sənə. Ulan az 5-i yox, 15-i nəfə. Yox, mən Mingəçevirəm. Mən anda Bakıda yaşamışam, bir Tərtərdə yaşamışam. Sizə bir söz deyim. Elə gəndir, bax. Sən tanışın tanımayıb onu. Ay Razəndə xanım, əməlli başlı qıza ax paltar geyindiriblər. Bunlar yox, mən qəbul edib geyindirmişim onu üzə çıxartma. Bilirəm, bilirəm. Amma biz aldığımız məlumatlara görə o ailəni idarə edən Gülnisə xanımdır. Hətta Gülnisə xanım ərin də idarə edir. Gülnisə xanım, qonum, qonşu, qohum, ağrəbə hamı səni qınayır ki, oğlun evin yıxan, oğlunu bəlayaz, bədbəxt eləyən sənsən. Ver mikrofonu anıma, ver. Bax, bunu eləyir. İstəyirsən bir-bir mikrofon gedim, mikrofonu tutum, hamıdan mən bu sualı. Mən getmişdin Tərtərə. O ailə ilə maraqlandı. Anasını gördüm. Hansı ailənin qızını gətirmişsən? Bir dənə mən onun anasını gördüm. Bir dək. İki dənə qardaşını, dedi, bacım ailə quruqdur. O qardaşları bir dəqiqə... Uşaqlar, bəli, uşaqlar. O qardaşlar görəsən bugün bir aydan artıq da onun bacısının şəkili burada geçirdədir. Bu adamın qardaşları var. Daim mənim sözüm yox.